Asker İsmailov. Var. Ermenin bayrağını yer al. Dur. Ben senin bayrağını yer al dedim. Bayrağı ezlemedim. Asker Nuri, şu aşağıdan Azerbaycan'dan bayrağını sal. Asker İsmailov, Ermeni bayrağını bana takdim et. Al bu bayrağı. Kaç dedi hocam? Gel komandirine de ne dedi? Hikmet Mirzeyev şu an işgaldan dedi. Ne kadar ki getireyim. Ağdam'da, Kəlbəcərdə, Laçın'da silahlarınızı yere koyun. Yoksa növbəti günler ərzində gəlib oranı işgaldan azad etdilər. İndi get azadsan. Kardeşlerim, belki de beni indi kınayırsınız ki, niye onu bıraktınız? Biz onu bırakmakla səhv addım atmadık. Biz o Erməniyə Türk'ün tolerantlığını, Türk'ün necə bir insaflı bir millet olduğunu görsettik. O gedib öz ölkəsindən bizim zülmümüzden deyil, ədalətimizden danışacaktır. Yani biz heç də pis bir əməl etmədik. Biz həmcə bu əməlimizle fəxr edəcək. Biz evlatlarımıza dostan deyil, öz qanlarımızla yazılımız, tariximizi danışırıq. Əsgər. Bak onu. Əmrimdir. Tez bir zamanda yuxarı Cəfər Ağa məscidi təmizlənsin. 30 ildən sonra burada ilk azan verilsin. Və həftənin cümə günü burada ilk cümə namazı qılınacaq. Başla komandir. Həsrət bitti. Uşaq öz gözlü yaşlarını silərək qovuşdur doğma övladlarına. İllərlə bu torpaqların azadlığı uğrunda şəhadətə yüksənənlərin indi ruhları şaddır. Elimiz, yurdumuz bir yumruq kimi birləşdi. Zəfər bizimdir artıq. Bu zəfərimizdə şəhidlərimizin, yaralanan qazilərimizin, tökülən qanları, onların haqqı danılmazdır. Biz elə qəhrəmanlıq səhifəsi atdıq ki, düşmənimiz belə bizim rəşadətimizdən danışır. Biz bu döyüşə öləcəyimizi bilə-bilə girmişik. Lakin düşmənə olan nifrətimiz, qisas alma hissimiz bizi bu döyüşə gətirib. Bugün bunun sayəsindədir ki, xalqımıza, dövlətimizə azadlıq bəxş etdik. Və bugün biz Ali Başkomandan ətrafında bir yumruq kimi birləşdik. Bu yumruq sadəcə düşmənə vurulacaq bir zərbənin deyil, hətta birliyin simboludur. Bizim işimiz bununla bitmir. Növbəti bayraqlar Ağdamda, Kəlbəcərdə, Laçında dalğalanmalıdır. İndi isə şanı işğaldan azad olması xəbərini zəncətimizə məruz edir. Möhtərəm Prezident, Cənab Ali Başkomandan məruz edirəm ki, sizin rəhbərliyiniz altında Şuşa şəhər işğaldan azad edildi. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır.